Salam, hər vaxtınız xeyirli uğurlu olsun, əziz bizi izləyənlər. Yenə də öz zamanımızda, öz məkanımızda Kanal S-də sizinlə görüşə gəldik. Çevrədəyik və çevrəmizin mərkəz nöqtəsi sizsiniz və əhatə dairəsi isə bugün Kamran Orucovdur, publisist və media nümayəndəsi. Eyni zamanda Xəyalə xanım Kərimova, Sağlam Yaşam Psixoloji və Nitq Mərkəzinin rəhbəri, 11 saylı xüsusi təhsil məktəbinin müəlliməsi, Aburka xüsusi qayğıya ehtiyacı olan Baxçanın rəhbəri. Hər ikinizi xoş gördük və mən tamaşaçılarımıza hər zaman deyirəm və bugün də xatırlatmağı lüzum görürəm ki, bu çevrəmiz həm də əziz tamaşaçılarımız sizin ixtiyarınızdadır. Siz də istənilən mövzu ilə bağlı, istənilən mövzu, sizi narahat edən mövzuların müzakirəsini bu çevrəmizdə əyləşərək edə bilərsiniz. Bunun üçün bizim kanalımızla və o cümlədən mənim Instagram səhifəm və Facebook səhifəmə müraciət edin, bizimlə əlaqə saxlayın və biz sizi yaxından tanıyaq və sizin fikirləriniz bu masada, bu müstəvidə təhlil olunsun. Məqsədimiz nədir? Məqsədimiz bu layihənin məqsədi ictimaiyyətdə, cəmiyyətdə yaranan ictimai fikri formalaşdırmaqdır. Bütün mövzuları hər birimiz özümüz öz aramızda müzakirə edirik, lakin onun həllini tapa bilirikmi? Və yaxud onu hansı formada biz çözməyə çalışırıq? İctimai qınaq, ictimai fikir nə dərəcədə bizdə inkişaf edib? Və bunun üçün bu müstəvi sizindir. Əlaqə saxlayın, danışın, özünüzü tanıdın, burada əyləşin və siz də mövzu müzakirəsində iştirak edin. Bugün isə Kamran müəllim və Xəyalə xanım bizimlədir. O qədər ağrılı və o qədər yeri gələndə övlad hər şeydən şirindir və övladın bütün mənada çatışan və çatışmayan xüsusiyyətləri valideynə qəbuldur. Amma nə təəssüf ki, bax, belə bir bizim problemlərimiz var. Biz bugün autizmdən danışacağıq, Kamran bəy, Xəyalə xanım. Gəlin, biz bununla bağlı ilk olaraq bir sujetimizi izləyək. Tamam. Autizmlə bağlı sujetimizi. Daha sonra fikirlərimizi bölüşəcəyik. Mütləq burada fikirlərimizi bölüşəcəyik. Tamam. Autizm dövrün ən çox rastlanan sindromlarından biridir. Lakin heç bir valideyn bundan qorxmamalıdır. Autizm üçün ilk 3 il çox kritikdir. Doğru zamanda doğru dəstək, tam nəzarət və obyektiv müşahidə bu sindromla mübarizə üçün sizə kömək olacaq. Bütün narahatlıqlar kimi burada da erkən diaqnoz çox mühümdür. Ailələrin ən böyük səhvi bizim uşaq qaynayıb qarışan deyil fikridir. Lakin bəzi əlamətlər var ki, kompleks şəkildə aşkar edilsə, mütləq həkimə müraciət edilməlidir. Bu sindromun aşkarlanması valideynlər üçün asan deyil. Onlar bəzən bu vəziyyətin fərqinə belə varmaq istəmirlər. Psixoloqlar deyirlər ki, bəzən ana-ataların həkimə gec müraciət etmələrinin səbəbi heç də diqqətsizlik ya da məsuliyyətsizlik deyil. Sadəcə onlar övladlarına bu narahatlığı yaraşdırmırlar. Valideynlər nədə diqqətli olmalıdırlar? Ailənizdəki, qonşularınızdakı digər uşaqların inkişafını müşahidə edin. Buradakı məqsəd uşaqları müqayisə etmək deyil. Çünki hər uşağın inkişafı başqa cür ola bilər. Bəziləri daha tez danışır, bəziləri gec yeriyir və s. Lakin, ümumi götürdükdə bu müşahidə sizdə bir fikir formalaşdıracaq. Mütəxəssislərin normal inkişafı ilə bağlı yazdıqları kitabları oxuyun. Bu, uşaq inkişafının mərhələləri ilə bağlı sizi məlumatlı eləyəcək. Əgər hansısa çatışmazlıq və ya fərqlilik olsa, bu tez gözünüzə dəyəcək. Autizm sindromu ilə bağlı bilməli olduqlarınız. Autizm bir xəstəlik deyil, bu neyropsixoloji inkişaf sindromudur. Autizm diaqnozunu qoymaq üçün 30-dan çox simptom eyni anda görülməlidir. Əgər bunlardan sadəcə biri belə uşağınızda yoxdursa, narahat olmaq lazım deyil. Bu simptomlardan bəziləri, uşaqlar göz kontaktından qaçırlar, adları ilə çağırdığınız halda reaksiya vermirlər, ağrı hiss etmirlər, yıxıldıqda, canları ağırdıqda heç bir reaksiya vermirlər. Təkrar hərəkətlər edirlər, bədənlərinin üst hissəsini yerlədir, əlləri ilə hansısa hərəkət edirlər. Qarşısındakı insanların sözlərini təkrarlayırlar. Özlərinə aid, bilinməyən dildə danışırlar. Eyniliyi sevirlər. Dəyişikliyə sərt reaksiya göstərirlər. Qoxu və səsə qarşı həddən artıq həssasdırlar. Erkən yaşda oxuya bilirlər, onlar oxumağa bacarırlar. Lakin oxuduqlarının mənasını dərk etmirlər. İnsanlarla ünsiyyətə girə bilmirlər.
nə istədiyini deməkdə çətinlik çəkir. Bəzən başa sala bilmədiyi üçün hirsindən ağlayırlar. Böyüklərin heç bir göstərişini izləmir, diqqət vermir, heç nə öyrənmək istəmirlər. Belə uşaqlar tək oynamağı sevir, uşaqlardan qorxurlar. Qarşısındakı insanın reaksiyasını ölçə bilmirlər. Sevindiklərini ya da ağladıqlarını anlaya bilmirlər. Oyuncaqlarını digər uşaqlardan fərqli üsullarla oynadırlar. Pəncələri üstündə gəzirlər. Parlaq işıqlar gözlərini narahat edir. Saçlarına toxunulmasını istəmirlər. Əşyaları yellədir ya da fırladırlar. Əgər bunları kompleks şəkildə müşahidə edirsinizsə, mütləq həkimə müraciət edin. İzlədik Xəyalə xanım və Kamran bəy. Autizm. Autizm xəstəlik deyil. Autizm psixoloji bir pozuntudur. Mən həmişə qeyd edirəm ki, əgər bir xəstəlik hansı bir dərman preparatı ilə müalicə olunursa, biz onu xəstəlik adlandıra bilərik. Amma əgər bu pedaqoji təlimlə, reabilitasiyayla korreksiya olunursa, biz bunu artıq psixoloji bir pozuntu deyirik. Çünki autizmin hələ mənbəyi bilinmir. Nədən yaranıb, nədən sonra belə oldu? Fərziyyələrimiz var ki, genetikdir, hansısa bir nöronların pozuntusudur, ana bətnindədir, ana bətnindən sonra əmələ gəlmədi. Yəni, hələ tam bunun mənbəyi yoxdur. Ona görə də bunun da, belə deyək, dərman preparatı ilə müalicəsi yoxdur, amma müdaxiləsi var. Necə müdaxiləsi var? Hansısa bir bizim iş prosesimizə dərmanların köməyi var. Amma konkret dərmanı yoxdur. Yəni, ona görə də biz bunu xəstəlik yox, psixoloji bir pozuntu adlandırsaq daha düzgün olar. Mənə elə gəlir ki, o uşaqlarda müəyyən yaşdan sonra hiss olunur. O az yaşından, 2 yaşından, 1 yaşından, 3 yaşından sonra evdə, ailədə, cəmiyyətdə belə uşaqlara çox isti münasibət bəsləmək lazımdır. Onların psixoloji duruntularını nəzərə almaq lazımdır. Ola bilir, onlarda yəni özündən asılı olmayaraq müəyyən ağlamalar hiss olunur, müəyyən gülməklər, müəyyən artıq hərəkətlər. Amma bu nüansdan olan, yəni bu insanlara çox diqqətlə, çox belə mən deyərim ki, isti münasibət bəsləmək lazımdır ki, onların o psixoloji duruntusunu nəzərə alsın. Cəmiyyət də kömək etməlidir. İnanın Fəxriyə xanım, mən artıq 12 ildən artıqdır ki, pedaqoji fəaliyyətim var. Çox illərdir ki, bu sayədə çalışıram. Yəni, yüzlərlə valideyn görürəm, evlatları görürəm və valideynlərin göz yaşlarını görürəm. Niyə? Cəmiyyət indi-indi artıq demək olar qəbullanır. Amma öncəki illərdə qəbullanmırdılar. Adi elementar nəqliyyatdan, məsələn, avtobusdan istifadə edəndə autizm deyirik. Yəni, onun özünə məxsus pozuntuları var. Yəni, onun özünə məxsus rətibləri var, davranış pozuntuları var. Qeyri-ixtiyarı özlərindən asılı olmayaraq davranış pozuntuları yaradırlar və bu da cəmiyyətə ictimaiyyətdə narazıçılıq yaradır. Məsəl üçün, avtobusda biz gedirik, iradi səslər, qışqırıqlar, hər an sizi vura bilər və yaxud saçınızdan dərtə bilər. Kənar insanlar bunu qəbullanmır. Niyə? Çünki cəmiyyətimizin bu problemdən indi-indi məlumatı yaranır. Əvvəllər bunlar yox idi. Əvvəl autizm nədir başa düşmürdülər, izah etmək mümkün olmurdu. Dedilər ki, yox, siz tərbiyyəsiz uşaq böyüdürsünüz. Amma analar izah etsə də yenə də onu anlamaq istəmirdilər ki, yox, sadəcə düzgün təlim tərbiyə olunur. Amma bu belə deyil. Özünüz bilir ki, bu psixoloji bir pozuntudur, amma son da deyil. Yəni, autizm deyəndə bəzən bütün insanlar elə qəbulanır ki, artıq sondur. Xeyr, son da deyil. Biz necə seçə bilərik ki, bu uşaq dəcəl uşaqdır, bu uşağın siz dediyiniz xüsusiyyətləri, onun xəsiyyətidir, yoxsa bu autistdir? Tamam. Autizm uşaqların özlərinə məxsus xüsusiyyətləri var. Davranış pozuntuları var, stereotip hərəkətləri var, nitq ləngimələri var. Sonra cəmiyyətdən, ətraf mühitdən kənarlaşmaları var, öz dünyaları var.
Yəni, amma diqqət pozuntuları var, hiperaktiv uşaqlar olurlar. Bu, bayaq qeyd etdiyiniz kimi de sizin problemi olmayan uşaqlarla fərqi. Problemi olmayan uşaqlarında davranış pozuntusu var, diqqət yayınlığı var. Bu, psixoloji problemi olan autizm uşaqlarda da var. Bunu artıq biz testlər əsasında yəni, müəyyən edirik və artıq belə deyək də, autizm uşaqlar ilk görünüşdən demək olar ki, özünə məxsus xüsusiyyətlərindən bir özə verir ki, mən autizmim. Necə? Nə ilə konkret? Bayaq sadaladım, stereotip hərəkət deyəndə nəyə nəzərdə tuturuq? Əl hərəkətləri. Davranış pozuntusu deyəndə nəyə nəzərdə tuturuq? Məsəl üçün, onlar istədiyi bu stakanı götürmək istəyirlərsə, biz onlara icazə verməyəndə artıq onların yetki olmadığı üçün, özlərini ifadə edə bilmədiyi üçün emosiyayla, hərəkətlərlə bildirirlər. Sizi vura bilərlər, sizi dişləyə bilərlər, saçlarınızı darta bilərlər, özlərinə xəsarət yetirə bilərlər. Bu, belə deyək də, ağır autizmlərdən söhbət gedir. Yəni, bu cür hərəkətlərindən, məsəl üçün, siz onları çağırarsınız, dəfələn onlar sizi eşidib, amma istəksizlikdən sizlə göz kontaktı qurmaya bilərlər. Məsəl üçün, primitiv bir şey deyim, xüsusiyyətləri çoxdur onlara, sadaladıqca sadalayacağım. Yəni, suyu tanıyır. Amma siz ona komanda şəklində desəsiniz ki, gedir suyu gətir mənə, gətirməyəcək. Amma özü ehtiyac bildiyində gedib suyu götürüb içəcək. Bəs onu komanda şəklində salmaq üçün belə deyək də, yəni öz istədiyini ona tətbiq etmək üçün nə etmək lazımdır? Artıq burada, bayaq qeyd etdiyim ki, reabilitasiya böyük rol oynayır. Biz belə bir məqam sizə izah edeyim. Normal, psixoloji problemi olmayan uşaqlar ətraf mühitdən öz yaşlarına uyğun psixologiyası, nitqisini bərpa eləməyə başlayır, toplayır. Bu uşaqlarda ətraf mühitdən, cəmiyyətdən kənarlaşdığı üçün, öz aləmdə olduğu üçün bunlar toplaya bilmirlər. Biz mütəxəssislərin işi nədir? Onların yaşına uyğun, nitqini, davranışını, psixologiyasını, yəni özünü ifadə edə biləcək dərəcədə, cəmiyyətdə özünü göstərə biləcək dərəcədə, yəni bərpa eləməyə çalışırıq. Tutalım ki, 2 yaşlı uşaqdır. 2 yaşlı uşağın olmalıdır lüğət ehtiyatı. Belə deyək, pasiv uşaqdan danışacaq, 1000-2000 söz arası. 2 yaşlı uşaq artıq 3 yaşa gedən sürətli yoldan inkişaf dövründə artıq lüğət ehtiyatını artırmalıdır. Yəni, onlar necə artırır? Nitq var, sual verərək. Bu nədir isim əsasında? Bu nədir deyərək valideynləri ilə ünsiyyət quraraq artıq bazanı topluyor və başlayır. Sadə cümlələrdən mürəkkəb cümlələrə getmək. Bunun qısa metrajlı şeylər mi deyim, nağıllar mı deyim? Artıq inkişaf edir, özü başlayır maraq göstərmək. Bu uşaqlarda isə bu hissə inkişaf etmədiyinə görə, cəmiyyətdən kənarlaşdığına görə biz mütəxəssislər onları bərpa eləməyə çalışırıq. Kamran müəllim, əvvəllər belə uşaqlara rast gəlinmirdi. Yəni ki, İndi son zamanlar bu tipdə çoxalıb. Yəni, buna səbəb olaraq nəyi önə çəkə bilərsiniz? Yəni, siz necə düşünürsünüz ki, bax, bunların artmasının səbəbi nədədir? Tamamilə düz deyirsiniz. Yəni, bu yaxın zamanlara kimi belə uşaqlar tək-tək hallarda görsənirdi. Bilinirdi, məsələn, Respublikamızda bilirdik ki, bir dənə belə uşaqlar üçün müəyyən bir mərkəz bu Abşeron rayonunun Saray qəsəbəsində var. Yəni, bilinirdi. İndi də var, orada fəaliyyət göstərir. Biz dəfələrlə orada olmuşuq, o uşaqlarla görüş keçirmişik. Çox belə əhvalları da şən olub. Amma indi Respublikamızın, demək olar, bütün şəhər və rayonlarında bu mərkəzlər var. Fəaliyyət göstərir. Ola bilsin, insanların müəyyən qəbul elədiyi qidalardan. Bəli, ekologiyamız. Yəni, bizim qida problemlərimiz həmişə də danışırlar, bu da ən öndə duran problemlərdən də biri elə oldu. Başqa fəsadlar da olur, insanlar müəyyən əhval ruhiyyədə daimi, necə deyirlər, stres içində yaşayırlar. Bu da təsir edir insan orqanizminə. Belə-belə fəsadları olur və
Yəqin belə düşünürəm ki, get-gedə artıq bu uşaqlar üçün də böyük mərkəzlər yaradılıb. Yəni müəyyən kadrlar yetişdirilir bundan, psixoloqlar, logopedlər yetişdirilir. Bunlardan ötərin bu işləri aradan qaldırırlar. Biz uşaq dünyaya gəlir. Və hələ ki yeni körpədir, yeni doğulmuşdur. Biz necə təyin edə bilərik ki, o autizm artıq sindromunun daşıyıcısıdır? Deməli, uşaq dünyaya gəldi. Nəyindən bilə bilərik? İlk mərhələlər əslində bunu təyin etmək üçün hələ ki 1 yaş, yarım, 2 yaş, əslində 3 yaş biz qeyd edirik. Amma mən artıq öz praktika əsasında deyə bilərəm ki, 3 yaş artıq gecdi. Niyə gecdi? Çünki 3 yaşı uşağın artıq şeir, nağıl, danışan dövrüdür. 3 yaş uşaq artıq 5 yaşa doğru gedir, inkişaf eləyən dövrüdür. Özünü ifadə eləyən cəmiyyətdə, özünü ifadə eləyir, ünsiyyət qurur, ünsiyyət əsasında inkişaf eləyir. Ona görə biz artıq yaş yarımdan belə deyik. Əgər uşaq çağırırıqsa, reaksiya vermirsə, ata-ananı tanımırsa, isti soyuğu bilmirsə. Lap körpəliyində danışırıq da. Lap körpəliyindən onu tam dəqiqliyinə hələ heç kim təyin eləyə bilməz. Tamam, uşaq 40 günlüyündə başlayır qığılamağa, normal bir şeydir. Harca 3-4 aylığında başlayır ananı emosiyalarına reaksiya verməyə, ananı tanımağa, iyini bilməyə. Belə bir proseslərdə də yenə də biz yanıla bilərik. Tam konkret, artıq ki biz görürük ki, uşaq 9 aydır, məsəl üçün 1 yaşdır, bu uşaq artıq sözlər gətirməlidir. Bu uşaq artıq bir komanda icra eləməlidir. Məsəl üçün deyirəm, 2 komanda icra eləməlidir. Uşaq artıq nənəni, babanı tanımalıdır. Uşaq artıq nəsə istəyəndə sü-sü-sü deməlidir. Başa düşürsünüz, biz bu şeylərə valideynə rəyət eləməlidir. İndi internet dövrüdür. Konkret, yəni hər bir yaşın özünə məxsus orada belə deyək də, nəzəriyyəsi hər bir şey yazılıb. Yəni onu oxuya bilərlər, aydınlaşdıra bilərlər. Amma indiki valideynlərimiz bunlara rəyət eləmirlər. Bayaq qeyd etdiyim kimi, işləyirlər, işdən yorğun gəlirlər, televizor, telefon qarşısında uşaq oturur, saatlarla televizora baxır, saatlarla multiklərə baxır, cizgi filmlərinə baxır. Bu nədir? Bir tərəfli ünsiyyət vasitəsi. İnformasiyanı qəbul eləyir, özlüyündə saxlayır, ötürmür. Ünsiyyət yaranmadı. Axı, biz qeyd etdik, axı, nitq ünsiyyət vasitəsi ilə inkişaf edir. İnsanın da yeganə ünsiyyət vasitəsi nitqdir. Baxın, əlaqəlidir bir-birinə. Qarşılıqlıdır. Nitq ünsiyyəti, ünsiyyət isə nitqi. Və biz onun əsasında nə edirik? Öyrənirik, inkişaf edirik. Baxın, ona görə də hər yaşında yenə qeyd edirəm ki, bir yaş yarımlıqda artıq valideynlər izləsinlər. Çağırıram, baxır, reaksiyası var. İsti soyuğu bilir, çeynəmə qabiliyyəti necədir, sözləri varmı, komandaları icra eləyirmi, davranış pozuntusu yaranırmı bu uşaqda. Ona görə valideynlər mütləq bu şərtlərə nəzarət eləməlidir. Söhbətimizin bu məqamında Xəyalə xanım və Kamran bəy reklamlarımız var. Reklamlarımıza keçək, çünki işarə edirlər, reklamlardan dərhal sonra burada olacaq, siz də kanalı dəyişməyin. Reklamlarımız bitdi. Və xatırladım ki, yenicə qoşulan tamaşaçılarımızı bir daha salamlayıram və bugün Kamran Orucov bizim qonağımızdır. Publisist, media nümayəndəsi və Xəyalə xanım Kərimova. Xəyalə xanım Sağlam Yaşam Psixologiya və Nitq Mərkəzinin rəhbəridir. Abulka baxçası xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün baxçanın rəhbəri Xəyalə xanım Kərimova. Bugün hər bir insanın çəkinəcəyi və hər bir insanın bunun başına gələrsə necə öhdəsindən gələ biləcəyi bir mövzunu, autizmi müzakirə edirik. Biz indi bax bu saatda tamaşaçılarımız üçün bu mövzuda danışmaqdan məqsədimiz həm də tamaşaçılarımızı maarifləndirməkdir. Gələcək nəsildən danışırıq, evladımızdan danışırıq, evimizdəki istənilən vəziyyətdə yaşanan hər hansı bir nüans, hər bir ailədə baş verə biləcək bir nüansdır. Bax bu barədə danışırıq və bizim dəyərli Kamran müəllim, cəmiyyətdə uşağın formalaşması və fiziki qüsurlu və zihni qüsurlu, ümumiyyətlə qüsurlu insanların, uşaqların formalaşması üçün bir cəmiyyətin çox böyük bir rolu var.
biz onu çox gözəl bir formada təqdim edib cəmiyyətə yararlı biri kimi təqdim edə bilərik. Biz əksinə onu tamamilə cəmiyyətdən kənarlaşdıra da bilərik. Yəni bu mənada ətrafımızda olur belə insanlar ki, onlarda görürük. Təkcə autizm deyil, ümumiyyətlə qüsurlu insanlar, qüsurlu uşaqlı ailələr, qüsurlu uşaqlı ailələr. Bugün həyatda heç kim heç nədən yəni sığortalanmayıb. Bu uşaqlara belə insan çox həssaslıq yanaşmaq. Hamımızın bir mənalı borcumuzdur. Həyətdə, evimizdə, qonşuda, işlədiyimiz müəssisələrdə, yerdə, harada görürük, biz onlara necə deyək, maksimum səviyyədə diqqət ayıraq, onların ola bilsin, halın, əhvalını soruşaq. İndi şükür Allah, cəmiyyətimiz çox inkişaf eləyib, çalışaq ki, bu insanlara çox diqqətlə yanaşaq. Hökumət, dövlət də onların qayğısına qalır, böyük. Yeni mərkəzlər yaradıb, ən sonuncu modellə, avadanlıqlarla təmin edib ki, yəni belə uşaqlar daimi belə olmalılar ki, müəyyən ola bilsin, yaş müddəti keçəcək, bunların o sindromları aradan qalxacaq, normal bir şəkildə gəlib düşəcək. Mən hamıya müraciət edirəm və hamıya da deyirəm ki, belə bir uşaqların biz çox ciddi şəkildə qayğılısına qalmalıyıq. Yəni, onları cəmiyyətdən kənarlaşdırmaq lazım deyil. Əslində, onlar biz cəmiyyətin içərisində, onların problemi ilə cəmiyyətdir. Necə cəmiyyət deyəndə, yəni, sosiallaşa bilmirlər, ünsiyyət qura bilmirlər. Ona görə cəmiyyət kömək olmalıdır ki... Xəyalə xanım, tam müalicəsi varmı? Tam olaraq. Biz deyək ki, müəyyən yaş həddindən sonra bu adam sağaldı və cəmiyyətə adaptasiya olundu, normal bir insandır. Böyüdü, hər şey qaydasındadır, deyə bilirik. Sindromlarından asılıdır və erkən müdaxilə. Erkən müdaxilə autizmin açarıdır. Yəni, nə qədər tez müdaxilə etsək, bir o qədər vəziyyətdən çıxacaq. Çünki, Fəxri xanım, təsəvvüzə gətirin, 5 yaşında autizm uşaq gətirirlər. 5 yaşında artıq bu uşaq məktəbə qədərə getməlidir. Biz bu 5 ildə olmayan vərdişləri 1 ilə, 2 ilə necə bərpa edə bilərik? Anlaya bilirsiniz, burada nə rol oynuyor? Valideynlərin rolu. Məsuliyyət. Bəli, məsuliyyət. Diqqət və məsuliyyət. Məsəl üçün, əvvəllər deyirdilər ki, talım, filan kəsin əmisi 5 yaşında danışıb. Bəli, keçmişdə də olub. Əvvəllər Kamran müəllim daha da təsdiqləyə bilər məni ki, deyirlər, filan kəsin çox qəribə xüsusiyyəti var. Nə qonşuya salam verir, nə bizə gəlir, ancaq öz ailəsi, öz evladları. Yəni, heç kimə belə loru dildə deyək, yoğuşmur bir məsələ var da. Bəli, əvvəldən belə bir problemlər olub, o da ki, sindromlarından asılıdır. Demək ki, onda autizmin əlamətləri var imiş. Bəli, biri var ki, autizm, biri var kanir, biri var red qızlarda olur, ən çox oğlanlarda olur, özü bilsiniz, ən az qızlarda olur, ona görə biz ona red sindromu deyirik. Biri var ki, məsəl üçün Asperger, onlar daha tez təlimə tabə olurlar. Daha tez vəziyyətdən çıxmağa meyillidirlər. Başa düşürsünüz, onların sindromları var. Ağrıları da olur, yüngülləri də olur, tez müdaxilə edənlər olan valideynlər də olur, tez vəziyyətdən çıxırlar. Amma gec vəziyyətdə, gec yaşlarında müdaxilə olan uşaqları biraz bu yol çətin gəlir. Yəni, ilk yaşlarından bunları müəyyən müayənələrdən keçirmək lazımdır. Uşaqların... Həyata dünyaya gəlir, bir yaşından sonra artıq o uşaqlar danışır, eləsib danışır, sözünü deyir, başa salır. Görünür ki, bu vəziyyət artıq bu uşaqlarda yoxdur. Ləngidirlər, gecikdirirlər, özlərini alladırlar. Pedagog olub, Makarenko, bilirsiniz də. Bir anadan olan uşağı 6 aydan sonra aparıblar bunun yanına ki, bunun tərbiyyəsi ilə biz necə məşğul olaq? Deyib ki, nə müddətdir? Deyib bilər, 6 ay keçib bunun. 6 aylıqdır, deyib mən bunun beyni pozulub. Yəni, biz bunu... Ona görə də belə məsləhətdir ki, yəni, valideynlər, bu yeni dünyaya gələn uşaqları müəyyən ailələrə ilk öncə onun qarşısını tez almaq olur. O fəsadları ki, artıq güclü bizim həkimlərimiz var, doktorlarımız var. Onlar, o uşaq həkimləri var. Müəyyən mənada ona müdaxilə eləsələr, onun qabağını almaq mümkündür. Bəli. Yəni, autizm, yenə deyirəm, son deyil. Sadəcə təlimə
tabi etmək lazımdır uşaqları. Bu uşaqları zorakılıqla heç bir şey yəni öyrətmək olmaz. Bunlar sevgi sevirlər, qayğı sevirlər, hiss sevirlər, gözəllik sevirlər. Hüzdürlük. İnanın ki, mənim şagirdlərim var ki, biz onlarla çox şeylər əldə etmişik. Autizm olub, danışmayıb, davranış pozuntusu olub. İnan, indi həmin körpələrimiz məktəbə gedirlər. Tam normal məktəbə gedirlər və öz həyatlarına, belə dedi, həyatlarının reisinə düşməyə çalışırlar. Belə bir fikir var ki, autizm rəngarəngdir. Yəni, çox rəngarəngdir. Nə vaxtsa, yəni, əgər siz bircə nəfər autizmli insan tanıyırsınızsa, yəni, deməli, siz yalnız bir autizmli insan tanıyırsınız. Yəni, hər kəsin özünün özünə uyğun individualdır bu xüsusiyyətləri. Bəli, autizm uşaqları fərdidirlər və autizm uşaqlara proqram da fərdi tərtib etmək lazımdır. Biz belə deyək də, fiziyoloji, bioloji insanlar fərqlidir. Düzdür mü? Xarakterindən də fərqlidir. Biz standart bir proqramı bütün autizm uşaqlara tədbiq edə bilmərik. Bu, düzgün deyil. Çünki biz autizm uşaqları öncə götürəndə biz onları testlər əsasında yoxluyuruq, yaş təyin edirik və axtarırıq. 3 yaş var. Bu uşaqda hansı xüsusiyyətlər yoxdur? Hansı psixologiyanın hansı sahəsi məsəl üçün gecikir? Yitkimiz nə qədər olmalıdır? Davranışımız nə yerdədir? Diqqətimiz nə yerdədir? Məsəl üçün, 3 yaşında da uşağı eyni proqram keçmək olmaz. 1 yaşında. Onu görürəm, fərdidir. Və biz onları təyin edirik. 3 yaşında məxsus olan xüsusiyyətləri, hər bir şeyləri bərpa edirik. Və güclü təlim, daimi təlim gedərsə, yəni bu qısa müddətli bir şey deyil, onu da qeyd edeyim. Buna uzun müddət lazımdır. Çünki bayaq qeyd elədim, 5 ilin olmayan vərdişlərini biz 1 ay, 2 ay, 1 ilə bərpa eləmək olmaz. Bu qeyri-mümkündür. Buna bizə zaman. Amma valideynlərimiz tələsirlər. Gəlirlər 3 ay, 4 ay. Məlumə danışmadı. Xeyrini görmədik. Məlumə bu oldu, gedirlər. Ancaq vaxt, vaxt elə bil, öldürürlər, belə deyək də. Ona görə də bizim keçən verişdə sizlə müzakirə elədik ki, hara gedirsinizsə, öncə araşdırın. Görün, bu qarşısındakı mütəxəssis qeyri-ixtisaslıdır, yoxsa ixtisaslıdır. Sonra ki, o uşağın vaxtları boşuna getməsin. Başa düşürsünüz, ona görə bu şeylərə rəayət eləmək lazımdır və autizmə biz son deməyək. Biz bundan mübarizə aparaq. Bunu irsi xəstəlik deyə bilərik. Görürük ki, bəli, irsi də olur. Baxın, mən mövzu ilə bağlı araşdırma apardım və burada göstərir ki, autizmin mənşəyi demək olar ki, tamamilə genetikdir. Autizm irsi tərkibi 90%-dir. Əgər 90%-dirsə, genetikdirsə, deyək ki, atasından, anasından keçirsə, yəni ata-ana da müəyyən dövrdə onun daşıyıcısı olub, daha sonra yəqin ki, müalicə olunub. Tam təsdiqlənmədiyinə görə biz onu %100 deyə bilmirik. Sadəcə fərziyyələrimizdir. Bir də mütəxəssislər belə həmişə qeyd edir ki, o qohumluq nigahları kimdə o əlaqələri var. Qohumluq nigahları, yəni əm oğlu, əmi qızı, xala oğlu, xala oğlu. Belə əlaqələrdən də o yaranan, dünyaya gələn uşaqlarda bu psixoloji pozğunluqlar olur. Amma yenə deyirəm, bu məsələ bizim hamımızın ümumi məsələmizdir. Yəni, bu işlə çox ciddi, hamımız əl-ələ verib belə uşaqlara çox qayğı ilə, hörmətlə, məhəbbətlə onlara yanaşmaq bizim bir nömrəli vəzifə borcumuzdur. Baxın, görürsünüzmü, mən orada Abulka uşaq bağçası xüsusi qayğı ehtiyacı olan uşaqlar üçün nəzərdə tutmuşam. Niyə? Çünki bəzi bağçalar bu körpələri qəbul eləmirlər. Niyə eləmirlər? Burada mən müəssisələri günahlandırmıram. Burada oradakı körpələrimizin ailə tərkibləri demək olar ki, qorxurlar ki, tam autizm uşaqla birlikdə olsa, bu uşaqlara keçid, yəni onların da evlatlarına keçə bilər. Amma biz deyirik ki, bu xəstəlik deyil ki, keçsin. Bu psixoloji pozuntudur. Ona görə də mən cəmiyyətimizə müraciət edirəm ki, gəlin əl-ələ verəyin. Yəni, biz ən azından özümüzə o evlatların analarını yerinə qoyaq ki, görün, bir körpəmiz bir gün xəstələnəndə, qızdırması olanda biz analar bir gecə yatmayanda özümüzü necə hiss edirik. Görün, illərlə ailələr var ki, bu uşaqlarla
mübarizə aparır. Dəstək olmalıyıq hamımız. Müəyyən mənada dəstək olmalıyıq və hamımız və hamımız sözün əsl mənasında bu insanların cəmiyyətə bizə, bizdən bir olduğunu sübut eləmək üçün, cəmiyyətə xeyirli insan olduğunu sübut etmək üçün hərəmiz özümüzdən bir parça qoymalıyıq. Siz dediyiniz kimi, əgər ictimai nəqliyyatda bir-birimizin saçımız dartılırsa və yaxud bir-birimizə yəni əbəs yerə nəsə bir müdaxilələr olursa, vurulursa və s. təbəssümlə qarşılar. Bəlkə onun bir nəyəsə ehtiyacı var. Sizin adı bir sığalı olar adaptasiya olun. Qorxmayın, autizm spektri işləndə sadəcə fikirləşin ki, kömək. Biz artıq bu yola giririk, biz nə etməli? Uşağı vəziyyətdən çıxartmalı. Və erkən müdaxilə, inanın ki, autizmin belə deyək, mübarizəsində böyük bir rol oynayır. Həftəyə 45-46 saat təlim verilərsə, günə, həftəyə üzr istəyirəm, günə 4-5 saat təlim verilərsə, autizmdən çıxma ehtimalımız 80%-dir. Görün, hələ 80%. Təlim, təsəvvüzə gətirin. Burada, burada yenə valideynə də, mütəxəssisə də iş düşür. Valideynlər var, gətirir, müəllimə də öyrətdi. Yetər. Mən artıq işimi bitirdim, uşağı gətirdim. Amma başa düşmürlər ki, xeyir, siz evladınızı bunu evdə təminləşdirmək lazımdır. Məktəbə uşaq gedir, dərs oxuyur, bəyəm evdə gəlib oxumurlar. Oxuyurlar, valideyn üzərində durmalıdır. Adam qəbul eləyə bilmir də, yəni ürək ağrısı ilə adam qəbul edir. O valideynlər, mən onları buradan elə alqışlayıram, o uşaqlara ki, elə xidmət eləyirlər. Çalışsınlar, yenə də özlərində həmişə o hissi, hissiyatı gücdə tutsunlar, onların tam şəkildə qayğısına qalsınlar, onların daimi mehriban davransınlar. Doğru, elə sizin bu çağırış dolu çıxışınızla yavaş-yavaş verişimizi yekunlaşdırırıq. Və yeri gəlmişkən deyim ki, təcrübə də göstərib bir sıra dünyaca məşhur alimlərin özləri autizm xəstəsi olduğu, autizm daşıyıcısı sindromu olduğunu biz bilirik. Nə etməliyik autizm görsək? Valideyn görsə autizmdir və yaxud hiss eləyir. Dərhal neuropsixoloqlara müraciət etməlidirlər. Onlar bizi diaqnostika əsasında təlimat verirlər. Diaqnozlarını təyin edirlər və dərhal reabilitasiya, pedagoji təlimə cəlb olunmalıdır. Yeri bunun dərmanı budur. Məşğələ. Məşğələ. Reabilitasiya deyirik biz bunu. İnkişaf, məşğələlər və cəmiyyətə adaptasiya. Birinci məna, birinci yerdə onu cəmiyyətdən uzaqlaşdırmaq qətiyyən olmaz. Qətiyyən olmaz. Hər kəs başına bir sığal çəksə, o ananın yanında o uşağı fərəhləndirsə, ananın özünə də nə qədər görün? Motivasiya olar. Ananın özü də nə qədər sözün əsr mənasında yenidən bu uşağı həyata qaytarmaq üçün həvəslənər. Bəli. Və sizin də mərkəziniz buna xidmət edir, Xəyalə bəli, xanım. Bağçamız da mərkəzimizdə. Bəli, mən elə tamaşaçılarımıza da müraciət etmək bağçamız nəyə istəyirəm. Görə, bayaq qeyd bağçamız nəyə görə qeyd etdiyim kimi kənarlaşdırırlar körpələrimizi. Ona görə konkret bu uşaqlar üçün xüsusi qayğıya ehtiyac olan uşaqlara bağça təşkil edir. Bir də Abulka nə anlam daşıyır? Maraqlı bir adı var. Abulka mənim evladımın adıdır, oğlumun adıdır. Adı Abdurrəhmandır, Allahın adıdır. Allah Abdul qul deməkdir, Rəhman isə Allahımızın adıdır. Yəni onun qısadılmış Maşallah. Bir formasıdır. Abulka. Mən bütün körpələrimizə sağlam, gözəl həyat arzulayıram. Allah Taala heç bir ananı, heç bir atanı evlad qarşısında aciz qoymasın və evladlarından imtihan etməsin. Amin. Sağlam körpələrimiz, gələcəyimiz olsun inşallah. Amin və biz də öz növbəmizdə kütləvi informasiya vasitəsi olaraq, öz növbəmizdə bir proqram olaraq, öz növbəmizdə bir kanal S olaraq hər zaman çalışırıq ki, bizə verilən bu şəraitdən yetərincə yararlanıb siz tamaşaçılarımız üçün ən mövzulu, ən faydalı, ən doğru düzgün mövzuları
müzakirə edək ki, dəyərli insanlarla və siz də buradan nəyisə özünüz üçün əxz edəsiniz və bu platforma həm də sizindir, əzlərimiz. Bugün biz autizmdən danışdıq və Xəyalə xanımın Sağlam Yaşam Psixoloji və Nitq Mərkəzinin rəhbəridir və bu mərkəz sizə xidmət edir. Eyni zamanda Aburka xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün baxçadır və bu baxçaya siz müraciət edə bilərsiniz. 11 saylı xüsusi təhsil məktəbinin müəlliməsidir. Bax, orada müraciət edə bilərsiniz. Yetər ki, əgər uşağınızda hər hansı bir nüansı hiss etdinizsə, nədənsə şübhələndinizsə və nəyisə daha qabarıq özünü büruzə verdisə, mütəxəssislərə müraciət edin və bizi izləyin. Biz daima bundan sonra da müəyyən mənada bu tipli mövzuların müzakirəsini edəcəyik sizinlə. Və bu çevrə həm də sizin çevrəniz, əhatə dairəmiz sizsiniz. Çevrəmizin mərkəz nöqtəsində siz dayanırsınız və hər biriniz kanal isə müraciət edə bilərsiniz. Mənim Instagram və Facebook səhifəmə müraciət edə bilərsiniz. İştirakçı ola bilərsiniz. Sizi narahat edən mövzuları biz burada müzakirə edə bilərik mütəxəssis olaraq. Və bizə yaradılan şərait üçün və burada mənimlə bərabər çiyin-çiyinə çalışan bütün əməkdaşlarımıza təşəkkür edirəm. Şərait üçünsə kanal rəhbərliyinə təşəkkür edirəm. Və bugünü yekunlaşdırırıq. Yenidən görüşəcəyik sizinlə və mən əynimdəki bu libas üçün Beliz Geyim Mağazalar şəbəkəsində çalışan yüksək zövqlü Elvira xanıma sonsuz təşəkkür edirəm. Onun bütün bədən ölçülərinə uyğun, bütün zövqə uyğun, bütün yaş həddinə uyğun geyim nümunələri var. Və siz Belisə müraciət edin, Instagram səhifəsindən baxın, orada bütün seçimləri görə biləcəksiniz. Elvira xanımla əlaqə saxlayın və gözəl görünün. Nə olmasından asılı olmayaraq, necə olmasından asılı olmayaraq, ən başlıca qadın və yaxud fərq etməz kişi, valideyn öz-özünə güvənəcəksə, o onun həyatın ona bəxş etdiyi istənilən problemi böyük bir ürəklə aşıra biləcək. Bunun üçün isə biz varıq. Görüşmək ümidi ilə Allah amanında.